Salam, hər vaxtınız xeyir olsun, hörmətli bizim yol izləyiciləri. Bugündən etibarən hər həftə müntəzəm olaraq canlı yayımda həftənin icmalını verəcəyik, beynəlxalq aləmdə baş verən siyasi hadisələrə dair fikir mülahizələr aparacaq. Bu işdə bizim yol yoldaşımız, bələdçimiz, politoloq Nəzakət Məmmədova olacaq. Bugün Nəzakət xanımla yaxın şərqdə baş verən hadisələrə və Avropada baş vermiş siyasi icmallara, hadisələrə nəzər salmağa çalışacaq. Beləliklə, ilk sualımızı səsləndiririk. Nəzakət xanım, xoş gəlmişsiniz. Xoş gəlmiş olsun. İlk öncə başlayaq Kürd dövlətinin yaranması ehtimalından. Ərəb baharından sonra Kürd dövlətini yaratmaq ideyası nəyə hesablanmışdı? Bu, kimlərin maraqlarına xidmət edən bir addım idi? Və ümumiyyətlə, Kürd dövləti yaranarsa, bu, müstəqil bir dövlət olacaqmı? Sualınıza cavab olaraq ona deyə bilərəm ki, Soyuq müharibə dövründə bildiyimiz kimi, yəni 2-ci Dünya müharibəsinin başa çatmasından SSR-nin süqut etdiyi dövrə qədər dünyada bipolyar, yəni iki qütblü beynəlxalq münasibətlər sistemi hökm sürürdü. Bu da o demək idi ki, dünyanın iki fövqəli dövlət, Amerika Birləşmiş Ştatları və SSR-i idarə edirdi. Lakin 1991-ci ildə SSR-nin tarixi qovuşmasından sonra dünyada monopolyar bir sistem yaranmışdır. Yəni Amerika Birləşmiş Ştatlarının hegemonluğu və liderliyi altında artıq dünyanın beynəlxalq münasibətlər sistemi yeni bir formatda formalaşmağa başlamışdır. Və bundan irəli gələrək Birləşmiş Ştatlar dünyanın ayrı-ayrı bölgələrində öz hegemonluğunu bərqərar etmək uğrunda mübarizəyə başlamışdır. Buna aid çoxlu misallar çəkə bilərik və ən parlaq misal isə Yaxın Şərqdə hal-hazırda gedən proseslərdir. Yəni, Yaxın Şərqdə baş verən proseslər göstərir ki, Birləşmiş Ştatlar artıq SSR-nin burada olmamasından, mövcud olmamasından istifadə edərək öz yeni konsepsiyasını irəli sürmüşdür və Yaxın Şərqin xəritəsini yenidən cızmaq uğrunda fəal iş aparır. Və Kürd dövlətinin yaradılması, Kürdistan, Şimali İraqın Kürd Respublikası, Şimali İraq Kürd Respublikası deyilən ərazidə, coğrafi siyasi ərazidə bu referendumun keçirilməsi də məhz bu proseslərin bir parlaq təzahürüdür. Təşəkkür edirik suala görə. İzləyicilərimizdən artıq bizi salamlayanlar var, yayımıza qoşulanlar var və əksəriyyətin sualları deyirlər ki, niyə özümüzdən danışmırıq? Öncə onu deyək ki, ətrafımızda baş verən hadisələrin birbaşa olaraq yəqin ki, bizə də təsiri var. Əlbəttə. Üstəlik, bu siyasi aləmdirsə, bir yana qalmaq olmaz, yəqin ki, izləmək, doğru anlamaq, düzgün şərh eləmək lazımdır. Biz də beynəlxalq aləmdə baş verən hadisələri Nəzakət xanımın vasitəsilə anlamağa çalışacağıq. Bəli. Bir onu qeyd edim ki, yəni biz beynəlxalq aləmin, dünyanın bir parçasıyıq, sivilizasiyalı dünyanın bir hissəsiyik bizim ölkəmiz və dünyada baş verən negativ, pozitiv, istənilən proseslər, tendensiyalar bizim ölkəmizə də mütləq təsir edir, təsirsiz ötüşmür və bu proseslər hamısı yəni qarşılıqlı bir məsələlərdir. Ona görə də biz dünyanı tanıyaraq özümüzdə də gedən proseslərə qiymət verə bilərik, özümüzü tanıyıb dünyaya qiymət verə bilərik. Çox doğru. Son zamanlar ən yaxın qonşumuz Türkiyə barəsində danışaq. Türkiyənin demək olar ki, Avropa tərəfindən, Amerika tərəfindən təklənməsi kimi bir fikir yaranır insanda hadisələri izləyərkən. NATO-nun soyuq münasibətləri, Amerikanın Fətullah Gülənlə bağlı Türkiyə ilə biraz soyuq münasibətlərinin yaranması, Almaniya ilə yaranmış gərginlik, bu gərginliyin fonunda da Rusiya ilə müəyyən yaxınlaşma. Rusiya ilə münasibətlərdə getgəllər oldu, lakin bu günlərdə Putinin Ankara'ya səfəri baş tutdu. Putinin səfərinin pərdə arxasında nələr durur bu barədə? Bəli, Putinin səfəri heç şübhəsiz ki, ilk növbədə Yaxın Şərqdə baş verən proseslərlə bağlıdır. Konkret olaraq Suriya və İraqda son zamanlar cərəyan edən hadisələrlə birbaşa əlaqədardır. Yəni, burada iki məsələ var. İki istiqamətdə çox güman ki, Türkiyə Prezidenti Cənab Erdoğanla Rusiya Prezidenti Cənab Putin iki məsələ ətrafında fikir mübadiləsi aparıblar. Hətta mətbuat konferansında da, yəni bu barədə artıq jurnalistlər bu konferansı izləyən, bəyanatı, dövlət başçılarının birgə bəyanatını dinləyən jurnalistlər, media iştirakçıları, yəni bu qənaətə gəlmişlər ki, iki dövlət başçısı Kürdistan məsələsini və Suriyada İdlib ərazisində
Türkiyə və Rusiyanın deeskalasiya zonasının yaradılmasını və onun belə deyək ki, möhkəmlənməsi məsələlərini müzakirə etmişlər. Yəni Rusiya birbaşa Kürdistanın elan olunması, orada referendumun keçirilməsini qınamamışdır. Onu pisləməmişdir. Lakin öz narahatlığını ifadə etmişdir. Rusiya Xarici İşlər Nazirliyi öz bəyanatında bundan narahat olduğunu və bu proseslərin gələcəkdə yaxın şərqi daha da gərginlik içərisinə aparacağını bəyan etmişdir. Çox güman ki, proseslər bundan bağlıdır, müzakirələr bu ətrafda olmuşdur. Eyni zamanda orada Rusiyanın Türkiyənin onun təyyarəsini vurmasından sonra gərginləşən münasibətlərin istiləşməsi fonundakı münasibət getdikcə daha da istiləşir. Orada deməli S-400 raket sistemlərinin alınması ilə bağlı, yəni Türkiyəyə satılmış bu raket sistemləri ilə bağlı görünür ki, artıq yekun rəyə gəlmişdir. Eyni zamanda Rusiyanın Türkiyəyə tətbiq etdiyi o iqtisadi embargolar ki vardı, embargo, onun artıq aradan qaldırıldı bir hissəsi və onun tamamilə aradan götürülməsi məsələsində müzakirə olunduğu bildirilir. Və sonuncu bir məsələ də ki var, bu Türkiyə və Rusiya güc strukturları arasında, xüsusi xidmət orqanları arasında bilgə əməkdaşlıq, mövcud əməkdaşlığın daha da inkişaf etdirilməsi və Suriyə ərazisində xüsusilə də bilgə tərəfdaşlıq münasibətlərinin yaradılması ilə bağlıdır. İzləyicilərimizin artıq sualları gəlməkdədir. Bir nəfər sual verir Kənan Əzimov. 2004-cü il Amerikanın dünya plan xəritəsində Azad Kürdistan dövlətinin varlığı bildirilir. Bu məsələ ilə bağlı fikriniz nədir? Ümumiyyətlə, Kürdistanın yaradılması, adətən Amerika həmişə bir donmuş münaqişə vasitəsi ilə yaralı yerə basmağı sevir. Bəli. Kürdistanın yaradılması söhbəti, Ərkəyüsöyün Türkiyəni yatışdırmaq məqsədi daşıyırmı? Belə bir şey varmı ortada? Bəli, o məsələ də var ki, bəli, Türkiyənin özünün də çünki burada mənafelərinə, milli maraqlarına, ərazi bütövlüyünə və suverenliyinə birbaşa təhdiddir. Onunla həm sərhəd olan bir bölgədə bir dövlətin yaradılması. Lakin burada tək Türkiyənin hədəf Türkiyədir deyə düşünmək bir qədər düşünürəm ki, doğru olmazdı. Çünki burada Kürdistanın yaradılmasından həm də 4 dövlət, yaxın şərqin 4 dövləti ərazi itkisinə məruz qala bilər gələcəkdə. Bunlar Suriya, İraq, İran və Türkiyədir. Və burada əlbəttə ki, Amerikanın rolu danılmazdır. Baxmayaraq ki, ABŞ dövlət səviyyəsində, dövlət departamenti, Amerika prezidenti Kürd referendumunu dəstəkləmədiyini, bunun hələ vaxtsız bir qərar olduğunu bildirmişdir. Yəni, onu pisləməmişdir. Lakin tələsik bir addım olduğunu qeyd etsə də, təbii ki, Kürdlər bölgədə bu prosesləri öz başına eləyə bilməzlər və sual da çıxır ki, indiyə qədər bunu niyə eləmirdilər. Deməli, indi onlara dəstək verən böyük güclər var, böyük dövlətlər var. Bu, danılmazdır ki, dünya siyasətində böyük rol oynayan Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və yaxın şərqdə onların ən yaxın müttəfiqi olan İsrail bu məsələdə Kürd dövlətinin, Kürdistan Respublikasının, Kürdistan dövlətinin yaradılmasını dəstəkləyir. Və burada da məqsəd nədir? Yəni, Birləşmiş Ştatlar İsrailin yaxın şərqdə düşmən ərəb ölkələrinin İranın əhatəsində təklənməsindən narahatdır. Və orada İsrailə dəstək ola biləcək, eyni zamanda Birləşmiş Ştatların öz bazalarını yerləşdirə biləcək bir əraziyə ehtiyac vardır. Və bunun da Kürdistan olması ehtimalı çox böyükdür. Yəni, bu proseslərdə ABŞ-ın rolu danılmazdır, ABŞ-ın dəstəyi danılmazdır. Aydındır ki, İsrailin xüsusi xidmət orqanları və digər dövlət strukturları Kürdlərə hər tərəfli maliyyə, iqtisadi, hərbi sahədə təlimlər keçmək, dəstək vermək kimi öz iradələrini ortaya qoymuşlar. Və bunlar da ki, təbii ki, hansısa bir planın reallaşmasına xidmət edir. Əsas da məqsəd odur ki, yəni İsrailə müttəfiq olan, İsraillə eyni səhvdə, eyni cərgədə yer alacaq bir dövlətin yaradılması məqsədə hesab olunur. Bu da Kürdistandır. Bu aspektdən baxanda Rusiya-Türkiyə dostluğu uzun müddətli görünür, ya necə? Bilirəm ki, Rusiya ilə Türkiyə arasında strateji müttəfiqlik münasibətləri o qədər inandırıcı deyil. Çünki bunlar tarixən rəqib dövlətlər olublar. Onların 350 illiyə
qədər çatan rəqabət, hətta düşmənçilik münasibətləri olmuşdu tarixdə və ən əsas problem də ondan ibarətdir ki, Rusiya özünü Bizansın, yəni pravoslav dünyasının varisi hesab edir, mənəvi varisi hesab edir və hesab edir ki, onun Konstantinopolun türklər tərəfindən tutulmasını, yəni ruslar onlara bağışlaya bilmirlər. Eyni zamanda Rusiyanın, bilirik ki, Pyotrdan bəri qara dənizlərə çıxış arzusu var, istəyi vardır. Türkiyədə təbii ki, bu Qara Dəniz, daha doğrusu Qara Dəniz boğazlarını ələ keçirtmək, Türkiyədə təbii ki, bunları nəzarət edən bu bir dövlət kimi bunu qəbul edə bilməz. Yəni, onların əməkdaşlığının strateji müttəfiqlik münasibətlərində olacağı inandırıcı deyil. Bu, daha çox taktiki müttəfiqlik xarakteri daşıyır. Vəziyyətdən asılı olaraq, hazırki şəraitin, belə deyək ki, ümumi düşmənlərin, ümumi rəqib dövlətlərin oxşar olması, eyni olması onları birgə hərəkət etməyə vadar etmişdir. Və bu baxımdan Türkiyənin özünün İsraillə, Birləşmiş Ştatlarla, Avropa Birliyi ilə münasibətlərinin son dövrlərdə gərginləşməsi fonunda alternativ bir münasibət kimi, müttəfiqlik, partnyorluq münasibəti kimi Rusiya və İran istiqamətində üz tutmağı müşahidə olunmaqdadır. Azərbaycanın mövqeyi necədir bu məsələyə? Azərbaycan Respublikası çox haqlı olaraq, ədalətli mövqeydən çıxış edərək Kürd referendumunu pisləmişdir, qınamışdır, yəni bunun doğru olmadığını bəyan etmişdir. Çünki dünyanın istənilən bölgəsində separatizm bu hər bir dövlətə gələcəkdə təhdid doğura bilər. Hər bir dövlət, belə deyək ki, Ermənistan xarici olmaqla onlar monoetnik dövlətdir. Amma normal sivilizasiyalı o dövlətlərdən söhbət gedirsə ki, Azərbaycan da ora daxildir, burada da müxtəlif etnik qruplar, dini konfessiyalar, nümayəndələri, dinç yaranışı yaşayırlar. Multikultural ənənələrə burada çox riayət olunur və bizim də ərazimizdə təbii ki, başqa xalqlar yaşayırlar, əminamanlıq şəraitində yaşayırlar və belə bir şəraitdə referendumun keçirilməsi, separatizm meyllərinin olması o həm də bizə də təhdiddir. Çünki bizim ərazimizdə faktiki separatist bir bölgə vardır, mövcuddur. Bu, dünya tərəfindən tanınmasa da onlar öz müstəqilliklərini, müstəqil dövlət olduqlarını elan etmişlər. Yəni, bu hadisə hər bir dövlət üçün bir presidint yarada bilər, yarana bilər. Necə ki, Kosovada, Serbiyadan Kosovanın ayrılıb, özünü müstəqil dövləti elan etməsi və bəzi dövlətlər tərəfindən tanınması yaxşı olmayan bir prezident yaratdı beynəlxalq hüquqda və beynəlxalq münasibətlər sistemində. Eyni ilə Kürdistan məsələsi də buna bənzər bir proses olaraq xoşa gəlməz prezidentlər yarada bilər. Çünki İngiltərədə Şotlandiya var, İrlandiya var, İspaniyada Kataloniya var, Azərbaycanda Qarabağ var, Gürcüstanda Cənubi Osetiya və Abxaziya var. Rusiyanın özündə nə qədər muxtar vilayətlər var, ərazilər var. Yəni, bu prosesi Azərbaycan Respublikasının dəstəkləməməsi çox qanuna uyğun, olduqca ədalətli və hüquqa söykənən bir addımdır. İzləyicilərimizdən Cəfər Quliyev natiq sualı verir ki, Nəzakət xanım, iki separatçı dövlət olaraq, yəni yaranmış qondarma dövlət olaraq, Qarabağla gələcək Kürdistan dövlətinin bir-biri ilə əlaqələri, dostluğu görünürmü? Belə bir şey mümkündürmü gələcəkdə? Hər şey mümkündür həyatda. Yəni, heç bir şeyə qəti olaraq yox, mümkün deyil. Kimi yanaşma düzgün deyildir. Amma burada o fəlsəfənin bir qanunu yada düşür, əksikliklərin vəhdəti və mübarizəsi. Yəni, Kürt və erməni faktoru, mən təbii ki, sadə Kürt xalqını nəzərdə tutmuram, söhbət o radikal onların rəhbərlərindən, terrorçu qrupların rəhbərlərindən və onların üzvlərindən gedir. Sadə Kürt insanları Azərbaycanda da yaşayırlar, onlar da Azərbaycanın ərazi bütövlüyündə uğrunda mübarizə aparıblar, vuruşublar, onların içərisindən çox ziyalı insanlar çıxıbdır. Yəni, biz burada söhbət gedir o separatçılardan, o mövqədən çıxış edən insanlardan. Onların arasında həm ermənilərlə və o separatçı kürtlər, terrorçu kürtlər arasında həm müttəfiqlik, dostluq, əməkdaşlıq, eyni zamanda da bir belə deyək də, bir-birinə nifrət etmək kimi bir hisslər vardır. Yəni, konkret misallara müraciət eləsək, PKK-nın özünün daxilində nə qədər kürtlərin təşkilatı kimi, terrorçu təşkilatı kimi göstərilsə də, amma ermənilər çoxdur. Və onların hətta Ermənistanda və işğal olunmuş ərazilərdə təlim keçməsi,
və Suriyada bu proseslər hələ başlamamışdan əvvəl, ta 70-ci illərdə Asalanın PKK ilə bir yerdə Suriyada təlim düşərgələrində bir yerdə terrorçu vərdişlərə yiyələnməsi halları fakt kimi qeydə alınmışdır. Yəni, bunların əməkdaşlığı var. Çünki dünyada bütün separatçılar bir-birlərini dəstəkləyirlər, bir-birlərini dayaq verməyə çalışırlar. Lakin bir məsələ də var ki, ermənilərin o iddia etdiyi 6 Türkiyənin şərq regionu ki var, onlara kürdlər də iddia edirlər. Yəni demək olar ki, bunların o Türkiyənin şərq hissəsində iddia elədiyi ərazilər üst-üstə düşür. Və bu baxımdan eyni əraziyə iddia elədikləri üçün və bir şey də deyim ki, Azərbaycanın işğal olunmuş bəzi rayonlarında kürd əhalisi də yaşayırdı. Ermənilərin hal-hazırda faktiki işğalı altında olan ərazilərdə. Bu baxımdan onların maraqlarının gələcəkdə toqquşması mənə elə gəlir ki, qaçılmazdır. Yəni, bunların arasında hal-hazırda bunların düşmənləri hesab edirlər ki, Türkiyə dövlətidir, Türkiyənin ərazi bütövlüyünü bunlar qəbul eləmək istəmirlər, ona qarşı iddialarla çıxış edirlər. Lakin gələcəkdə eyni əraziyə iddia elədikləri üçün o keçmiş müttəfiqlər arasında həmişə münaqişələr olur, mübarizə olur və mən ümid edirəm ki, onların arasında da bu cür nifaq olacaqdır. Bu ancaq bizim xeyrimiz olar. Nəzəkət xanım, beynəlxalq alimi, ümumiyyətlə, birinci tamaşaçılarımızı xəbərdar eləmək istəyirəm ki, Nəzəkət xanım beynəlxalq hadisələri işıqlandıran politoloqdur. İqtisadi suallar gəlir. İqtisadi suallar bizim bugünkü qonağımızın mövzusu deyil, ümumiyyətlə, verilişimizin mövzusu deyil. Biz iqtisadi ekspert dəvət eləyərək sizi maraqlandıran suallara da cavab verə biləcəyik. Bugün isə biz siyasi sualları cavablandırırıq. Bunu nəzərə almanızı xahiş edirik. İndi keçək Almaniyada keçmiş seçkilərə, Merkelin 4-cü dəfə hakimiyyətə gəlməyinə. Ümumiyyətlə, Merkelin bir siyasi lider kimi portretini necə cızardınız? Teçirdən sonra, Dəmir Leydidən sonra, ikinci Dəmir Leydi statusunu qazanırmı? Yerim tuta bilirmi? Bəli, mən deyərdim ki, xanım Angela Merkel o statusu qazanır, ona layiqdir. 4-cü dəfə, növbəti 4 illik müddətində, hətta hərdən onu zarafatla 4-cü Merkel adlandırırlar. Bu xanımın Almaniya dövlətinin kansleri olması, yəni həm Almaniyanın tarixində ilk qadın kanslerdir, həm də ən gənc kansler olub seçildiyi dövrdə. Onun bu yeri tutması, yəni layiqdir bu yerə. Və siyasi portretinə gəlincə, yəqin ki, izləyicilərimizə də maraqlı olar ki, Angela Merkel kimdir? Bəlkə bu məlumat yəqin ki, maraqlı olacaqdır ki, Almaniya dövlətini idarə gələcək, yaxın 4 ildə idarə edəcək şəxs. O, Hamburgda anadan olubdur, lakin ailəsi Şərqi Almaniyaya köçüb uşaq ikən. Atası keşiş olub, din xadimi olub, anası müəllimə olubdur və onların əsli Polşadan gəlir. Polşa Almanıdır və Merkel yəni uşaqlıqda təbii ki biz bilirik ki onun o uşaqlığı dövründə və gənclik dövründə Almaniya iki yerə bölünmüşdü və o Şərqi Almaniyada SSR-in təsiri olan ərazidə yaşadığı üçün pioner da olmuşdu, komsomolanda da içmişdir və komsomol hətta təşkilatlarına üzv olmuşdu gəncliyində. Sonradan isə Almaniyanın birləşməsindən sonra bu inteqrasiya prosesləri ki baş verdi, o Helmut Kohl'un partiyasında yer aldı, qadın məsələləri üzrə, ekologiya məsələləri üzrə nazir oldu və tezliklə Helmut Kohl'un ehtimadını qazandı və sonradan onun siyasətdən getməsindən sonra partiya rəhbəri eləməyə başladı və kifayət qədər də uğur qazandı. Merkel çox pragmatik bir insandır, pragmatik siyasətçidir. İxtisasca fizik olmasına baxmayaraq ki, yəni fizikdir, kvant fizikası üzrə mütəxəssis olduğu bildirilir. Lakin o deyilənə görə daha çox rəqəmlərə, faktlara baxıb yerindəcə qərar qəbul eləməyi sevən bir insandır. İzləyicilərimizdən artıq eyni sualı dəfələrlə verir. Siyasətdə verilən suallara cavablar da yəqin ki, hər zaman bir mənalı olmur. Xanıma sualım budur ki, bugünkü Amerikanın apardığı siyasəti bəyənirmi deyə bir sual səsləndirilib. Bəlkə də bizim formatımız çərçivəsində çox da ciddi sual sayılmaz, amma bir politoloqa veriləcək sualdır. Maraqlı sualdır. Deyim ki, siyasəti bəyənmək, bilirsiniz, elə bir dövlət yoxdur ki, böyük dövlət
yəni dünya siyasətinə təsir edə biləcək dövlət, o biz onun siyasətini belə deyək də tam bəyənmək və yaxud da bəyənməmək kimi bir şey yoxdur. Hər dövlət öz milli marağından çıxış eləyir. Məsələn, mən o dövlətin siyasəti xoşuma gəlməyə bilər, çünki onun hansısa addımları mənim dövlətimin belə deyək, mənafeyinə zidd ola bilər. Lakin, və var da belə məsələlər var. Lakin o öz milli maraqlarından çıxış eləyir, böyük dövlət statusundan çıxış eləyir və dünyadakı, yəni indiki rolunu o özü istədiyi kimi planlaşdırır, çünki bu onun maraqlarına uyğundur. O baxımdan mənim Birləşmiş Ştatların siyasətində həm bəyəndiyim, dəstəklədiyim addımlar var, təqdir elədiyim. Eyni zamanda belə deyək ki, məni narahat eləyən, yəni ədalətli, o qədər də ədalətli hesab eləmədiyim məqamlar da var əlbəttə. Yəni Birləşmiş Ştatlar dünya siyasətinə rəqabət gətirib, bir dinamika gətiribdir və bir çox yəni onun mütərəqqi addımları var. Və ən əsas odur ki, yəni o dünyada balans yaradan bir dövlətdir. Doğrudur, indi o addımı eyni ilə Rusiya da atır. Yəni Birləşmiş Ştatlar olmazsa, indi təsəvvür edin ki, Çin o tərəfdən belə deyək ki, bir bəlkə daha boy göstərərdi. Boy göstərərdi, bəli, ideal addımlar atardı. Rusiya bəlkə indikindən daha artıq bir hegemon siyasət yeridərdi. İran bəlkə artıq nüvə silahını hazırlamışdı, bəlkə də. Yəni Birləşmiş Ştatların olmağı mənim üçün beynəlxalq siyasətdə ilk əvvəl tarazlaşdırıcı bir rolu baxımından önəmlidir. Amma əlbəttə ki, öz maraqları naminə milyonlarla insanın həyatdan məhrum olması, dövlətlərin stabilliyinin pozulması, idarə olunan xaos prinsipindən, yəni sərhədlərin yenidən cizilməsi ki, bunlar insanların miqrasiya qaçqınların hesabına, insanların həyatı hesabına, terror aktları, dövlətlər arasında gərginlik, iqtisadi belə deyək də vəziyyətin pisləşməsi hesabına baş verirsə, artıq bir dövlətin marağının həyata keçirilməsi. Bu, xoşa gələn hal deyil. Yəni, biz hər bir şeydə, ümumiyyətlə, həyatın, fəlsəfənin qanunudur ki, mənfi və müsbət tərəfləri var. Yaxşı şəkildə. Pozitiv və neqativ tərəflər var. Birləşmiş Ştatların da siyasətində eynən müsbət və bizim üçün mənfi görünən hallar var. Bir neçə il öncə, Ərəb Baharı başlamamışdan öncə, İordaniya prezident kralı belə bir fikir irəli sürmüşdü, amma o qədər də beynəlxalq aləmdə səs-küyə səbəb olmadı, ajiotaj törətmədi. Dedi, üçüncü dünya müharibəsi artıq başlayıb, heç kəsin xəbəri yoxdur. Bu mənada doğrudan da başlayıbmı? Ümumiyyətlə, son zamanlar Çinin hədələri, Şimali Koreyanın hədələri fonunda düşünmək olarmı ki, üçüncü dünya müharibəsinin başlanmaq təhdidi varmı, təhlükə varmı belədir? Ümumiyyətlə, dünya müharibəsi anlayışını biz birinci və ikinci dünya müharibələrinin o praktikasından baxırıq. Yəni, orada nədir? Dünyanın bir çox ölkələrini əhatə edən bu gərginlik, silahlı münaqişə, ki, bura bir çox dövlətlər, müttəfiq dövlətlər qoşulurlar, rəqiblər qoşulurlar və o baxımdan dünya müharibəsi demək, mənə elə gəlir ki, o əvvəlki müharibələrlə müqayisə etsək, biraz mübaliğəli bir anlayış olar da, çünki əslində, bəli, ola bilər ki, artıq proseslərə bütün dünya ölkələri qoşulublar bu və ya digər şəkildə, qoşulublar. Vacib deyil ki, yəni, məhz silahlı münaqişədə birbaşa iştirak eləmək, iqtisadi baxımdan iştirak eləmək olar, siyasi pərdə arxası məsələlərdə iştirak eləmək olar. Amma faktiki olaraq bunu üçüncü dünya müharibəsi kimi mən təsnif eləməzdim, çünki bu yaxın şərqdə baş verən regional, lokal bir münaqişədir, regional münaqişədir. Amma əlbəttə ki, bu və ya digər dünya ölkələrinin vəziyyətinə mütləq təsir edir. Bizə də təsir edir, Çinə də təsir edir, Latin Amerikası ölkələrinə də təsir edir. Yəni, Avropa Birliyinə təsir edir. Məsələn, Avropa Birliyi ölkələri orada birbaşa münaqişədə iştirak eləmir, amma koalisiya qüvvələrinin tərkibində olublar, amma ki, belə. Lakin, məsələn, miqrasiya məsələsi bugün bütün Avropanı narahat edən bir nömrəli məsələlərdən biridir. Bizim özümüzdə müəyyən məsələlərə onun təsiri var, mənfi təzahürləri var. Tutalım ki, Suriyadan gələn erməni qaçqınlarının Dağlıq Qarabağda yerləşdirilməsi. Bu, həmin yaxın şərq probleminin bizə birbaşa təsiridir. Yəni, bu məsələlər heç bir ölkədə, ölkə bundan sığortalanmayıb, heç bir ölkə bu proseslərdən kənarda qala bilməz. Ölkələr var ki, onların müsəlman vətəndaşları gedirlər orada, terrorçu qrupların tərkibində iştirak edirlər. Onların geri qaydandan sonra artıq ölkədə vəziyyəti sabitsizləşdirəcəyi, destruktiv bir qüvvələr kimi fəaliyyət göstərəcəyi də qaçılmazdır.
Yəni bu baxımdan bunu həm dünya müharibəsi adlandırmaq olar, lakin həm də sırf təsnifat baxımından düşünürəm ki, daha çox bu regional bir münaqişədir və yaxın şərq bölgəsini, orta şərqi əhatə edən bir münaqişədir. Son zamanlar Avropa Şurasının Azərbaycana qarşı səsləndirdiyi bəyanatlar, bu bəyanatlar fonunda Azərbaycanlı deputatların, ümumiyyətlə vətənpərvər insanların hər bir kəsin narazılığı səslənir ki, Azərbaycan Avropa Şurasından çıxmalıdır. Sizcə çıxmalıdırmı? Avropa Şurasından Azərbaycan çıxsa, şura nə itirir, Azərbaycan nə itirir? Mən bir mənalı olaraq deyərdim ki, Avropa Şurasından çıxmağın, məsələn, mən şəxsən tərəfdarı deyiləm. Çünki Avropa Şurası 2-ci Dünya müharibəsindən sonra Avropa qitəsində sülhü və əminamanlığı bərqərar eləmək, əməkdaşlığı möhkəmləndirmək üçün yaradılmış bir təşkilatdır və sivil bir təşkilatdır təbii ki və onun üzvü olmaq üçün Azərbaycan yadımızdadır ki, bir sıra islahatlar həyata keçirdi. Mərhum dövlət başçısı, ümummilli lider Heydər Əliyevin dövründə bu proseslər çox uğurla başa çatdı və Azərbaycan Avropa Şurasına üzv qəbul olundu. Yəni, bir çox mütərəqqi addımlar atıldı və bu addımlar indi də əməkdaşlıq uğurla davam etdirilir. Təbii ki, indi bilirik ki, cənab Prezident İlham Əliyev özü də Azərbaycan Avropa Şurasında nümayəndə heyətinin rəhbəri olarkən çox iş görmüşdür bu bizim əməkdaşlığımızın dərinləşməsi ilə bağlı. Buna görə də bu qədər atılmış addımlardan sonra Avropa Şurasından çıxma bizim həm də öz əziyyətimizin, o çəkilmiş zəhmətin üstündən bir növ belə də üstünə kölgə salardı. Yəni, o təşkilatdan çıxmaq, mən düşünmürəm ki, bizə nəsə verir. Ən yaxşısı anlaşma, qarşılıqlı anlaşma, dil tapmaq və belə deyək də, o anlaşılmazlıq olan və yaxud da fikir ayrılığı olan məsələlərdə birgə bir konstruktiv çıxış yolu tapmaqdır. Yəni, oradan ayrılmaq, təşkilatdan çıxmaq, üzvlükdən çıxmaq bizə nəsə qazandırmayacaq, nəinki orada qalıb əməkdaşlığı davam elətdirmək və belə deyək ki, daha da o progressiv addımların atılmasına çalışmaq. Ətraflı cavablar üçün təşəkkür edirik Nəzakət xanım. İzləyicilərimizin nəzərinə çatdırırıq ki, bugün politoloq Nəzakət Məmmədova ilə həftənin icmalına nəzər saldıq. Ümid edirik ki, bu cür proqramlarımız davamlı olacaq. Gələn həftəyə görüşənə qədər sağlıqla qalın. Sağ olun.